Yeni yaradılacaq mühəndislik universiteti digər universitetlərin bağlanmasına əsas verməyəcək. Bunu isə təhsil naziri Mikayıl Cabbarov deyib. Biz harmonik şəkildə bir tərəfdən gənc məzunlarımıza hər il imkan verək ki, onlar təhsil sisteminə qoşulsun, fəaliyyətini başlasın, təhsil sisteminin müasirləşdirilməsində öz rolunu oynasın. Digər tərəfdən isə təcrübəsi, zəngin təcrübəsi olan həmkarlarımızın biliklərindən hər bir təhsil alanımız faydalana bilsin.